Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində qətiyyətli mübarizə tədbirləri davam etdirilir. Belə ki, Baş Narkotiklərə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən keçirilən sonuncu əməliyyat zamanı yüksək təsir edici xassiyə malik Ümumi çəkisi 30 kq-dan artıq narkotik vasitə və psixotrop maddənin qeyri-müəyyən yollarla ölkə-arası gətirilərək yayılmasının qarşısı alınıb. Baş İdarə əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat nəticəsində narkotiklərin qanunsuz dövrüyəsində şübhəli bilinən Bərdə şəhər sakini, əvvəllər məhkum olunmuş 6 ay Əhmədov rayon orasında saxlanılıb. Şəxs axtarış zamanı ondan 8 qram heroin Beretta A6 markalı tapança və 7 ədəd patron aşkar edilib. Davam etdirilən əməliyyat-axtarış tədbirləri nəticəsində onun yaşadığı evə baxış zamanı oradan 23 kq 900 qram heroin, 2 kq-dan artıq tiryək 1 kq-dan artıq marixuana, 4 kq 585 qram psixotrop maddə metamfetamin, həmçinin 1100 ədəd güclü təsir edici xassəyə malik metadon və 90 ədəd preqabalin həbləri aşkar edilərək götürülüb. Araşdırmalar zamanı müəyyən olunub ki, Əltay Əhmədov, şəxsiyyəti istintaqa məlum olmayan, xarici ölkələrdən birinin vətəndaşı ilə sosial şəbəkələr vasitəsilə əlaqə yaradaraq küllü miqdarda narkotik vasitanın Azərbaycan ərazisinə gətirilməsini təşkil edib. Daha sonra o narkotik vasitələri Bilaqan rayonu Daşburun qəsəbəsi ərazisində əvəz edən təyin edilən yerdən götürüb Altaey Əhmədov həmin xarici ölkə vətandaşının tapşırığı ilə narkotik vasitələri Bakı şəhəri eləcə də ölkə ərazisində müxtəlif yerlərə qoymaqla ayrı-ayrı şəxslərə çatdırılmasını və satılmasını təşkil etməli imiş. Gedidəki saxlanılan şəxs narkotik vasitələrin Azərbaycana göndərildiyi həmin ölkəyə dəfələrlə qanunsuz səfər edərək küllü miqdarda heroin və digər bu kimi maddələrin Azərbaycana gətirilməsinə birbaşa rəhbərlik edib. O, narkotik vasitələrin satışını təşkil edən zaman tanınmamaq və gizliliyi qorumaq üçün ünsiyyətdə olduğu şəxslərə özünü Bağban adı ilə təqdim edirmiş. Altay Asanov barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Adda çəkilən şəxs tutularaq istintaqa cəlb olunub. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat-axtarış tədbirləri davam etdirilir.